Gör bu bizi gəlib evimizdə biz ağalıq edirik. Bu da onun qarajıymış. Şun onun başına. Baxın. Bizim qəbir daşlarından özünə bir gör. Şerif qəbir sanlıqdan Məmmədqulu qızı. Quliyeva Şamama Məmmədqulu qızı. Oğlu Ərşaddan ya xatirə. Oğlu Ərşaddan xatirə. Normal çəkin. Üçü belə də var. O da qəbir daşıdır. Hamısı qəbir daşıdır. Hamısı qəbir daşıdır. Düzdür. Qəbir baş daşlarından zıplaşan var. Düzdür. Hə, deyil o, deşiyə bax. Bir de bu var, baş daşını ora salırlar. Bu deşik var, İki. Bu da qəbir daşıdır, bunu qaldırmaq. Hə, o da qəbir daşıdır. O da qəbir daşıdır, düz deyil. Qaldırsam, deyil, yazıq qədər altında. Bu da qəbir daşıdır, bir de bu da. Allah qoy. Evi de yandırır. Hamısı qəbirstanlıqdan gətiriblər bu daşlar. Baxın, qəbirstanlıq reşid qalardı. Gör şərəfsiz, harada yaşayır. Nədən istifadə edir? Alçaqlar.